Biz güclü iradə göstərdik, cəsarət göstərdik, milli ruh nümayiş etdirdik və istəyimizə nail olduq. Bir daha demək istəyirəm ki, 2-ci Qarabağ müharibəsi şanlı tarix kimi, şanlı qələbə kimi Azərbaycan tarixinə qızıl hərflərlə əbədi yazılıb. Bu sözləri Prezident İlham Əliyev Silahlı Qüvvələr Günü münasibəti ilə Azərbaycan ordusunun rəhbər və şəxsi heyətinin bir qrupu ilə görüşündə deyib. Azərbaycan bundan sonra müzəffər ölkə kimi yaşayacaq. Ermənistan bundan sonra məğlub edilmiş ölkə kimi yaşayacaq. Deyə bilərəm ki, 2-ci Qarabağ müharibəsi qaçılmaz idi. Bunu hər kəs bilirdi. Azərbaycan ictimaiyyəti də bilirdi. Beynəlxalq vasitəçilər də bilirdi. Biz də bilirdik. Sadəcə olaraq ümidlər var idi ki, Ermənistan rəhbərliyində heç olmasa özünü qoruma instinkti özünü bürüzə versin və onlar öz xoşu ilə bizim torpaqlarımızdan çıxsınlar. Əgər bu olsaydı, müharibəyə ehtiyac qalmazdı. Biz müharibə istəmirdik və bugün də istəmirik. Və hesab edirəm ki, müharibə riskini sıfıra endirmək üçün bölgəmizdə, Cənubi Qafqazda müxtəlif təşəbbüslər irəli sürülməlidir. Biz buna hazırıq. Bizə müharibə lazım deyil. Biz istədiyimizə nail olmuşuq və bizim üçün indi yeni dövr, quruculuq dövrü, torpaqlarımızın bərpası dövrü başlamışdır. Ancaq bu Ermənistan üçün dərs olmalıdır. Çünki onlar başa düşməlidirlər nəhayət ki, bu bizə qarşı olan düşmənçilik onlara çox baxa başa gəldi. Nəyi onlar əldə etdilər? Heç nəyi. Baxın, görün, 30 il ərzində müstəqil dövlət qura bilmədilər. Bugün Ermənistan müstəqil dövlət sayıla bilməz. Bunun harası müstəqildir? Əgər xarici dairələrdən tam asılıdır, xarici hərbi yardımdan tam asılıdır, xaricdən gələn siyasi sifarişlərdən tam asılıdır. Nəyə görə müstəqil ölkə qura bilmədilər? 30 il bunların vaxtı var idi. İşğala görə. Bu işğal onları bugünə saldı. Bu düşmənçilik Azərbaycan xalqına nifrət onları bugünə saldı. Və ədalət özünü göstərdi. Bəzən hər birimiz müxtəlif situasiyalarda fikirləşirik ki, ədalət yoxdur. Niyə ədalət bərqərar olunmur? Sadəcə olaraq dözümlü olmaq lazımdır. Düzgün vaxtı gözləmək lazımdır və məqsədə çatmaq üçün hər gün çalışmaq lazımdır. Hər gün biz bu günü yaxınlaşdırırıq. Hər gün Qarabağ məsələsi mənim prezident kimi gündəliyimdə birinci məsələ idi. Hər gün və hər gün fikirləşirdim ki, bu qələbəni əldə etmək üçün, torpaqlarımızı azad etmək üçün əlavə nə etmək lazımdır? Əlavə nə etmək lazımdır? Və biz bunu nümayiş etdirdik.